Qazaxıstanda baş verilen etirazlardan sonraki reallıq bir çox sualları yaradıb. Onlardan biri də Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sülh məramları ilə bağlıdır. Daxildə baş verən ixtişaşların etirazlarının yatırılması üçün həqiqətən ölkəyə sülh məramlı kontingentin gətirilməsi lazım idi. Əslində bu təşkilatın fəaliyyətinə zidd idi. Çünki Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının nizamnaməsinə görə üz dövlətlərə hansısa xarici hərbi müdaxilə olarsa, bu zaman digərləri onun köməyinə gəlməlidir. Belə olan halda üz dövlətlərin sülh məramlıları Qazaxıstana niyə təşrif buyurdu? Düşünürəm ki, KTMT-nin qüvvələrinin Qazaxıstanda çox qalması bunun üçün hər hansı bir formada əsas yox idi. Eyni zamanda KTMT daxilindəki ziddiyyətləri dərinləşdirəcəkdi. Rusiyaya qarşı artıq beynəlxalq sanksiyaların daha da gücləndirilməsinə zəmin yaradacaqdı. Bu təkcə Rusiyaya qarşı deyil, eyni zamanda KTMT-nin digər üzvlərinə qarşı da beynəlxalq sanksiyalara zəmin yarada bilərdi. Digər tərəfdən onsuz da beynəlxalq ictimaiyyət və yaxın qonşuları tərəfindən təhlükə mənbəyi kimi qəbul olunan Rusiyaya qarşı münasibətin daha da kəskinləşməsi üçün əsas verəcəkdir. Amma daha maraqlı məqam Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının hərbçilərinin təxminən 10 gün sonra tez tələsik Qazaxıstanı tərk etməsi ilə bağlıdır. Belə ki, sülh məramlılar gəlişindən təxminən bir həftə sonra yanvarın 13-dən başlayaraq 10 gün ərzində ölkədən çıxır. Bəs bu qərarın arxasında hansı plan durur? Bu planın mahiyyəti ondan ibarət idi ki, Qazaxıstanda proseslər daha da gərginləşən istiqamətdə davam etdirilməklə bölgə bir münaqişə ocağına çevrilir, münaqişə bölgəsinə çevrilir və Rusiya bu münaqişə bölgəsində bir tərəfə çevrilməklə bir bataqlığa çəkilir və Rusiya üçün ciddi bir zərbə meydanı açılır. Rusiya bu plana uymadı. Baş verən proseslər Qazaxıstanı Rusiyanın nəzarətindən çıxartmaq və əslində Qazaxıstanı bir xaos bölgəsinə çevirmək hədəfi güdülürdü bu proseslərdə. Halbuki Kremlə yaxın siyasi dairələr Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının qoşunlarının Qazaxıstanda uzun müddət, hətta həmişəlik qalacağını iddia edirdilər. Əslində təşkilatın yaxın gələcək üçün planı və hədəfi bu idi.